Salam Azərbaycan. Mən Maqsud Mahmudov bir vacib məqamlardan birinə toxunmaq istəyirəm. Hamımız bilirik ki, 90-cı illərdən əvvəl, o vaxtlarda çıxdı, deməli, xalq cəbhəsi və o vaxt doğrudan da biri idilər. Allah İskəndər Həmidova, Allah Əbülfəz Elçibəyə, Yəni qədər rəhmət eləsin, bəzi liderlər var, dünyadan köçüblər, Avropaya gediblər, Allah onlara qədər rəhmət eləsin, yerdə qalanlara Allah uzun ömür can sağlar eləsin, mən hamısını deyirəm. Amma mənim bugünkü çıxışım sırf Rauf Arifoğlu, Müsavat qəzetinin baş redaktoru sizə aiddir. Mənim yadıma gəlir o vaxtları, doğrudan da siz hamınız Rus Reddol çıxdınız, Xalq da sizin dalınızda gəldi, əyaqların silahsız 90-cı illər 20 yanvar hadisəsində Rusun qabağına nə qədər bizim cavan oğlanlar, qızlar şəhid oldu, amma biz Rusa rədd oldu, yox dedik. Niyə görə bugünkü gün o vaxtı, axı siz 30 il keçib, 30 il bir böyük struktör yeri gələndə, niyə görə siz əqidənizdən bir çoxları belə döndünüz? Bugünkü gün Türk ordusu bizə köməyə gələndə çıxıb Türk qal sözünü işlətmirsiniz. Rauf Arifoğlu deyəcəksən ki, Maqsud mənə şəxsi qərəzli aparır. Qətiyyən yox. Mən deyərdim ki, o vaxt Əbülfəz Elçibəy bir çox mundarçılığı görüb Azərbaycandan baş götürüb kələkəyə gedəndə onun o vaxtki sözləri doğrudan da indi yerini tutur. Mən faktla deyəcəm və siz mənim dediklərimə bəlkə də öz qəlbinizdə fikirləşəcəksiniz, gör Maqsud haralara qayıtdı. Amma dediyim tarixdir. Deməli, Əbülfəz Elçibəy kələkiyə gedəndə siz də baş çəkməyə ona gelmişdiniz. Əbülfəz Elçibəyin sürücüsü Qəniyev Xəlil indi hal-hazırda mühacir həyatı yaşayır Almanyada. Polkovnik rütbəlidir, mən onu gözəl tanıyıram, aramızda haqqı salam olub. Mən bir şey deyəcəm, o vaxt siz Əbülfəz Elçibəyin yanına yenə ilə ziyarətə gedəndə oturub bütün sizin vaxtı olan cəhbəçilər, Yanda onda Əbülfəz Elçibəy bir söz işlətmişdi ki, Rauf Arifoğlu, cavansan, heç səndən gözüm su içmir. Mən o sujəti sənə göstərəcəm, Rauf Arifoğlu. Allah Əbülfəz Elçibəyə qəni-qəni rəhmət eləsin ki, neçə ildən sonra onun sözü gəldi, öz yerini tutdu. Əziz dəyəcər, buyurun, baxın, bu kərəkidə olan Rauf Arifoğlu'nu görürsünüz. Bax, o saqqallı. Bu Əbülfəz Elçibəyin sürücüsü Xəlil, hamısını tanıyırsınız. Bax, o vaxtdan daha ki, sənin silahdaşların sənə deyirdilər ki, Rauf Arifoğlu, sənə inanmırıq da zarafatça deyirlər. Gör necə oldu ki, Əbülfəz Elçibəy kərəkəyə gedib, gör neçə illər keçib. Bu il ki, onların dediyi söz yerini tutdu. Mən isə bir şəkildə göstərəcəm. O vaxt deyirdiniz ki, sizin axsaqqalınız Əbülfəz Elçibəydir. Siz onun tutduğu yolu gedirsiniz. Siz onun ideyasını dəstəkləyirsiniz. Bu sizin həmişə o vaxtlar, halbuki təmiz niyyətlə o vaxt cəbhəyə qulluq elədiyiniz dövrün sözləridir. Bugünkü gün amma sizin Bir şəkilinizdə göstərəcəm, necə deyirsiniz ki, İlham Əliyev, mən sizin tutduğunuz yolu dəstəkləyirəm. Buyurun, Rauf Arifoğlu, özünüzə diqqətlə baxın. İndi mən bunu niyə göstərdim? Hərdən bir də görürlər ki, məndə irad tuturlar ki, Maqsud Mahmudov qabaqlar hakimiyyəti dəstəkləyirdi. Sonra nə oldu birdən-birə keçdi müxalifətə? Mən müxalifət deyiləm, mən nə blogerəm, nə müxalifətəm, Rauf Arifoğlu. Mən indiki iqtidarın, sənin papa dediyin, sənin dəstəklədiyin İlham Əliyev rejiminin mundarlığını görüb xalqa tərəf keçdim. Amma mən səni kimi o vaxtlarda doğrudan da vuruşan təmiz niyyətli liderlərin yanından çıxıb, xalqın içindən çıxıb, satılmadım iqtidara. Və o vaxt Əbülfəz Elçibəy rəhmətli oturur kabinetdə. Mən deyərdim ki, o vaxtlardan Allah İskəndər Həmidova rəhmət eləsin. Kimi dünyasını kesib o vaxt həmin o sizin dəstəvizlər, Briqada Kinosunun dəstəsindən doğrudan da təmiz niyyətli olanlar vardır. Onlardan biri də Əli Kərimlidir. Təmiz niyyətli deyərdim, ştuçnu
Daha Etibar Mamedov kimi də öyle monopoliyanı götürdü, parfümeri monopoliyası və bir çoxları qrantdan alır, dövlətdən göp parti rəhbərləri. Mən onlardan danışmıram. Təmiz Əbülfəz Elçibəyin yolunu gedən qaldı bir dənə Əli Kərimli. Siz necə Əbülfəz Elçibəyin başını idisa, siz hazırlaşırsınız ki, yeganə bir dənə o qalıb xalqın tərəfində deyənən onun da başını yersiniz. Mən hər dəfə iradımı Əli Kərimliyə bildirəndə hamı deyir ki, sən siyasətçi deyilsə, mən siyasətçi olmaq belə istəmirəm, mən xalqam. Mən indi Əbülfəz Elçibəyin qısaca bir kabinetində Əli Kərimin zaman olan vaxtı bir videosunda göstərəcəm. Halbuki orada Əbülfəz Elçibəy deyir ki, Əli Kərimli, sən çox sadiq insansan. Onu da göstərəcəm. Buyurun, əziz rəislər. Baxın orada Əli Kərimlinin ən cavan vaxtları. Baxın Əli Kərimlinin, gördünüz mü? Rəhmətli Əbülfəz Elçibəyin. Elçibəy, bu çox, bu heç yanda olmayan bir, bu heç yanda olmayan bir gizli çəkilişdir. Mən bunu göstərməyi də. Bəzi bu yalandan adını müxalifət, yalanı adı cəhbəçi qoyub, mən danışanda mənim komentlərimin altında yazırlar, sən xainsən, sən nəsən, nəsən. Mən Əli Kərimliyə olduğum hörmətin 1% sizdə olaydı. Mən amma yaltı adam deyiləm. Bugünkü gün mən başa düşürəm, o necə o vaxtları Əbülfəz Elçibəy mühasirədə idi. Bu günləri də o mühasirədədir. Yaxşı, onun ətrafında Orxanı, Süleymanı, Qabili, Manafı, İmaməddini, məni xain sayanlar güya biz demişik ki, biz həmin müxalifəti qəbul eləmirik. Biz elə söz işlətməmişik. Demişik, biz yeni vuruşanlarıq, cavanlarıq da. Mən cavan deyiləm. Mən bunlara qardaşlarıma qoşulmuşam, mən cavan deyiləm. Niyə Əli Kərimli mühasirədədir biz bilirik? Onun ətrafında olanlar, özünü cəhbəsi sayanlar, hansı frontda işləyirsiniz ha? Niyə bəs siz onda gəlib Türk səfirliyinin qabağında demirsiniz, Türk ordusu qal? Necə o vaxtları Allah Əbülfəz Elçibəyə qəni-qəni rəhmət eləsin. Onun başını yiyib onu zəhərləndirdilər ha. İndi Əli Kərimlinin yanında bəziləri doğrudan da təmiz istini Əli Kərimliyə sadiq olanlardır. Amma bəziləri bu dəqiqə hazırlar ki, İlham Əliyevdən bir dənə siqnal alsınlar, Əli Kərimlinin başını yisinlər. Hele sizi kimi bəziləri biz müxalifət, vətən sevimlisi olunca, qoy necə deyir sizə? Bu Süleyman, Orxan, Qabil, Maqsud, Mən, Manav, küçə uşaqları bizi kimi küçə uşaq olsunlar, Əli Kərimliyə doğrudan da ürəkdən hörmət eləsinlər. Öpürəm sizi, Azərbaycan xalqı, sağ olun.